Kız burada ne inirsen? Uşağı yukarıda tek alıp. Ged işinle meşgul ol. İşim tekcə nicat deyil. Həm də sənsən. Başa düşmədim. Aldığım hədiyəni görmədin? İçində sənə aid bir şey var. Nə? Cevap vermeyeceksin, ha? Çingiz. Mən istemem ki sen benden inciyesin ama... Ama... Böyle kararlar için hala tezdi. Zümrüt, mən hisslərimə də, qərarlarıma da əminəm. Çingiz, biz hələ təzə-təzə bir-birimizi sevirik. Nə de? Yoxsa mən sevmirsən? Yox. Yox, əlbəttə sevirəm, ona sözdür. Amma bilirsən Çingiz, yəni bu nə bilim, nişanlılıq, evlilik mənə elə gəlir ki, özü ilə qayğı gətirəcək. Mən sevgili həyatından doymaq istəyirəm, başa düşürsən? Yaxşı. Sən necə istəyirsən, elə olsun. Çingiz, xahiş edirəm səndən.
Gəl, gəl bu mövzunu hələ ki qırağa qoyaq. Yaxşı? Sən nə danışırsan? Nə işittin sonu? Anam bunu necə eləyə bilər? Nadir, mən bilmirəm sən anava nə demsən, necə demsən. Amma bunu yadından çıxarma ki, bizim aramızda heç nə ola bilməz. Amma mən utandığımdan bilmirəm nə deyim. Mən anamın adından səndən özür istəyirəm. Bağışla. Özür istəməklə olanları yaddan çıxarmaq olmur. Şirkətə qayıdacaqsan? Düzü istəmirəm. Eyni şeylər bir də təkrar olunsun. Yox, Ləman, mən sənə söz verirəm. Bu söhbətlər bir də təkrar olunmayacaq. Bizim aramızda ancaq iş söhbəti olacaq. Vəssalam. Yaxşı. Amma onsuz da nəsə olsa... Bu dəfə özüm bir dəfəli ərzəmi yazıb çıxıb gedəcəm. Bunu bil. Dost sayaraq gözləmişəm hər gecə yarim. Gec gəlmədədir yar, yenə olmuş gecə yarim. Yatmış amı bir Allah oyalım. Bəlkə də hər qız bunu eləməzdi. Amma mən... Hisslərimi gizlətmək istəmədim. Tanrıyız. Daha bir mən nə deyəcəyimi bilmirəm. Mənə deyəcəklərimdən çox sənə qarşı olan hisslərimi bilməyin istəyim idi. Nə deyim, bilmirəm. Aydındır. Başa düşdüm. Heç nə demə. Mənim sənə qarşı belə bir hissim yoxdur. Bağışla. Əslində, deməməli idim. Sən də pis vəziyyətdə qoydum. Yaxşı qızsan, ağıllı qızsan. O sənin sevginə cavab verə bilmərəm. Çünki zövqündə deyiləm. Bu işlər məcbur olmur, çünki ürək işləridir. Əgər mən də sənin ürəyində yoxamsa... Yəni, demək istəyirəm ki, sən... Aramızda bu söhbət birinci və axırıncı dəfədir. Tomris, xahiş edirəm. Mənə görə pis olmağını istəmirəm. Eşkin ki gel.
Bilmem ki tebiyat niye koymuş bu kararı. Bilmem ki tebiyat niye koymuş. Nazim. Ne olmuş ya? Bayağıdan yüreğim partlayır. Ne olur bey? Deyesen Zümrüt'ün başında bela var. Korkuram ki onu da bənövşe kimi anladıp teleye salarlar. Biz onun hiç harda işlediğini de bilmirik. Bunu hardan çıkarttın Şafiye? Bayağı telefon danışığını işittim. Zümrüt, kurban olum, haradaydın? Bak, eğer başında bir iş bela varsa, çekinmedi. Biz hemşe senin yanındayız. Şefik, kızı korkutma. Ne bela, ne iş? Kızım, Şefik'e senin başına bir iş gelmeyenden korkut. O da bilmek istiyor ki sen harada işliyorsan. Bu ne de, her hepsi bir taraftan iş işlenmiş. Bayağı senin hayatı ulaşmadı dedim. İndi sen de deyirəm. Benim işim süperdi, narahat olmayın. Hiçbir problem yoktu. İndi bir balıcı bir problem yaranmıştı. Onu da getdim, həll elədim, vəssalam. Şefik'e, işin için bilmemiş, özünden hikaye yazdım. Hoşuna geldi aranı bucuk kızıştırmağı. Nazim, sen de o telefon danışıqlarını işitseydin, benim kimi fikirleşerdin. Ofelia! Ofelia! Mənim köleyim oradadır. Mən taparım indi. Mən səni yox, Ofeliya çağırdım. Ofeliya xanım aşağıdadır. Ay kız, sənə deyən oldu ki, mənim köleyimi tap. Bir de ki, yerini bil. Sənin otağın Nizat'ın yanın. Hə, yaxşı evlə düşdü. O hədiyə nə məsələdir? Vaxtlar aramızda hoşa gəlməz şeylər yaşandı. Mən də hədiyəni aramızı düzəltmək üçün aldım. Bəs o içində yazılan? O da Nicatın dilindən idi. Xahiş edirəm. Bir de benimle böyle şeyler eyleme. Yok, aktarma. Onu da tapabilmeyeceksin. Neye tapabilmeyeceğim Reşit? Nizat'ın oyuncağını aktarır bizim otağda. Dedim ki yoktu da, onu da tapabilmeyeceğim. Şehal Nicat yukarıya gitti. Ha, yatıp. Ofeliya, oğlumuz uyansın, aparacağım sizi gezmeye. Evvelce sen de hara aparırsan, biz de fikirleşerek gelirik ya yok. Sürpriz. Aslında biz atamızdan her yere gitmeye hazırız.
olub, dərman nə içirsən? Ayrıvan, sənin fikrindən gecə gözümə yuxu da getmir. Amma nəyə? Sən də bir kərək qəbul eləyəsən də bizi. Başqa nəyə? Ürəyim dözmədi, o günləri getdim həkimin yanına. Yalvar yaxar elədim ki, ona yaxşı müalicə yazsın, əlindən gələni eləsin. Utanmırsınız hələ də yalan danışırsınız? Bir həkim qalmışdı yoldan çıxartmadığınız, onu da elədiniz. Bizim bədbəxtçiliyimiz üçün əlinizdən nə gəlirsə hər şey edirsiniz də. Nuray, səs sondan al biraz. Mama nə darsa, ne sən? Mənim bir adım ağa deməyə dilim gəlmir. Gedib həkim öyrədib ki, bizə yalanlar desin, uşağınız olmayacaq. Rəvan, bir bu qalmışdı, eləməmiş, bunu da elədi. Üstümə şər dağıtdı. Mən heç kimin üstünə şər atmıram. Öz qulağımla eşitdim şər. Sənin qulaqlarını yoxlatdırmaq lazımdır ki, qulaqların hər şeyi səhv eşidir. Siz necə anasınız? Oğlunuz mənim yanımda xoşbəxtdir, niyə sevinmirsiniz? Niyə elinizdən gələn elirsiniz ki, biz bədbəxt olaq? Niyə bundan zövq alırsınız? Nuray! Sən demirəm səsindən al. Düz danışıram mən! Mən uşaq zat deyiləm ki, belə ucuz oyunlara əl atım. Mən hələ bu yaşacam belə tip qeyliyən olmamışdı. Utan, Rəvan, utan! Ayıb olsun sənə, evimə gətirdiyin gəlinə bax! Rəvan qurban olun, qədər başqa yerdə yoxlatdıraq. Mən bilirəm ki, bizim problemimiz yoxdur. Amma sübut edə bilmirik. Niyə başa düşmək istəmirsən ki, bizim uşağımız olmayacaq? Olmayacaq uşaq! Harada qaldı ye? Gələr indi harada olsa. Rəna, o xəstə qız yenə gəlmişdi. Dostumun baxsın deyirsən? Hə, hə, o qız. Hə, o qız da tez-tez gəlir də, xəstəxanamızın xəstəsidir. Yazığım gəlir o qıza. Saf qız oxşayır. Frosta, indi sən o... Təzə tanımısan, onun haqqında elə danışırsan ki. Nə bilim, adam danışdıqca hiss eləyir də. Özü də təcili əməliyyat olunmalıdır. Heç deyəsən, ailəsinin imkanı da yoxdur elətdirməyə. Bilirəm, bilirəm. Gör gedib hardadır yanıb, Gözdə işarə eləyim gəlsin də, fırlansın. Yox, əşi, getmə bir də, o fırlanıb gələnə kim elə mən özüm gedərəm. Yaxşı. Getdim mən, onda yaxşı görüşərik. Yaxşı, özünə yaxşı bax, xəbərləşərik. Bahar mənim haqqımda nəsə danışsa, mən batdım. Çoxdan gözləyirsən, hə? Yox, indi gəlmişəm, elə səni zəyəm vuracaqdım. Nə olub, nəsə fikirirsən yenə? Bu əməliyyatın pulunu fikirləşirəm, da haradan tapacam, necə yığacam onu? Evi də satıb qutara bilmirik ki. Dəqiq başqa nəsə yoxdur? Mənim həyatımda hər gün başqa nəsə olmasa, mən adımı dəyişərəm, Yox, deyəsən, səndə sözlər var. Bir de görüm hələ. Tomris? Bəs biz axşam görüşəcəkdik, nə oldu?
buradan keçirdim. Gördüm seni, dedim böyle indi görüşek de. Söhbətinizə mani oldumsa gedə bilərəm. Yo, yo. Gör nə deyirəm, bugün restoranı sənin müştərilərindən gəlmişdi. Səni soruşdular. Dedim ki, bəs onlayn sifarişlərlə məşğulsan. Ya, yemək sifariş elədilər, nömrələrini də yazdılar ki, hazır ev çatdırarsınız. İlkinlə görüşəcəydin, sonra verərdin də. Məndən niyə görüşürdün ki? Yadımdan çıxıb ki, ilkinlə bir yerdə işləyirsiniz. Deyəsən, ilkinin xoşuna gəlmədi sifariş götürməyimiz. İlkin? İlkin? İlkin, buradasan? Hə, Cavad. Çox sağ ol ki, bizə kömək eləyirsən. Biraz da geciksək, Cavadın köməyinə daha çox ehtiyacımız olacaq. Sifarişlər axşama çatmalıdır. Tələsməliyik. Yaxşı. Sən get, mən gəlib çataram. Cavadla vacib söhbətim var. Yaxşı. Yaxşı, Tomris, görüşəlik. Eve gittim, yok idin. Atam dedi ki, buradasın. Çoktan da buraya gelmirdim. Dedim, gelin baş çekeyim. Niyə gedib ləman elədim sən? Bəs neynəməyimi gözləyirdin? Hər şey heç nə olmamış kimi qəbul eləməyimi? Ana, ləmanla mənim aramda heç nə yoxdur. Niyə başa düşmürsən? Başa düşmək istəmirəm. Sənin vicdanın necə yol verir ki? Bax, həmin bu adamla sən hər gün üz-üzə, göz-gözə gəlirsən. Necə? Mənim elə vicdanım rahatlasın deyə onun yanındayam da. Hə, vicdanın da rahatlanandan sonra onu yarı yolda qoyacaqsan, hə? Ana, o adamın əri yoxdur. Mənə ehtiyacı var. Şirkətimi inkişaf elətdirməliyəm. Mən onu belə ortada qoya bilmərəm, göz yuma bilmərəm. Xahiş edirəm, qarışma. Sevirsən. Sən onu bəyəndiyin üçün yanındasan, vicdanına görə yox. Ərini öldürmüsən, indi də özünə tamah salmısan, hə? Ana, buna söz də deyirsən mənə. Sən oğlu tanımırsan. Məni sən şərəfsizə tay elədin, e? Sən mənə məcbur eləyirsən. Thank you.
Ala, bu nömrəni də yaz, axırda hamısına zəng eləyərik. Yaxşı. 13. Bacı, nə işləyəcəksən? Nə bilim, valla, nə tapa bilsəm. Sənin yanına gələrəm. İndi sən işçilərin olacaq. Səndən yaxşı müdür olar, Ay qızım, kimdir məni müdür qoyan? O, diaqonlular ki. Bax, görəmizi necə idarə edirsən, bizə baxırsan. Bacı, sağalsam mən də işləyərəm. Mən balam. Sən təki sağal, sənin işin hamının işindən yaxşı iş olacaq. Söz verirəm. Amma bildin də, iş axtardığımı heç kimə demirsən. İlkinə də yaxşı, iş tapım özüm deyəcəm hamıya. Bu bizim sirrimiz olacaq. Yaxşı, bu bizim sirrimiz olacaq. Qa çıxarırsınız? Heç şəkil çəkdirirdik. Yaxşı gəldin, apa. Keç. Burada yaxında əyləncə mərkəzindəydi. Dedim, gəlim səni də görüm. Nicat olandan heç səndən maraqlanmıram normal. Mənəm də. Bildiyin kimi. Nə olub ki sənə, Çingiz? Başqa sən elə bil, nəsə olub? Yox. Zümrədə evlənmə təklif elədim. Qəbul eləmədi. Evlənmə təklifi üçün hələ tez deyil, səncə Çingiz. Ofeliya. Mən öşədən sonra birini bu qədər sevirəm. İtirmək istəmirəm. Bilirəm, insan birini sevəndə gözə heç nəyi görmür, amma sən əminsən ki, o qızı yaxşı tanıyırsan, Çingiz. Əlbəttə əminəm, uşaq deyiləm ki. Necə olur olsun, Zümrüdə evlənmə təklifini razı salacağım. Hə, bəli. Oldu, oldu, yaxşı. Bu dəqiqə gəlirəm, aha. Oldu, oldu. Mən qaçmalıyam, sonra danışaq. Yaxşı.
xanım gəlib şirkətə. Çoxdan gəlib? Yaxşı. Zümrüt. Deyəsən, evlənmə təklifim münasibətimizi soyuqlaşdırdı. Bu söhbətə qayıtmayanda, yaxşı? Tapşırıram, göndərərlər onu sizə. Sevmə. Zümrüt. Mən səni çox sıxmaq istəmirəm. Bacım buradadır, istəyirsiniz tanış olun. Ayda, Çingiz, mən qızlarla görüşməliyəm. Yəni, indi qızlar məni gözləyir, ora getməliyəm. Bura bax, qaçmır ki onsuz da, hə? Tanış eləyərsən də, bağışda da incimə, yaxşı. Çox xayiş eləyirəm. Qızlar gözləyir, yoxsa tanış olardım. Bizi niyə gətirib evə bunu? Söz danışırsan da oğlum. Elə bilir ki, uşağı olacaq. Bütün gün həkimlərdən əl çəkmir. İndi biləcəksiniz niyə axşam vaxtı gəlmişik bura. Həkim, bu gəlin başa düşmək istəmir ki, onun uşağı olmayacaq. Onu yaxşı-yaxşı başa salın. Hə. Başa salın mənə görün, mənim niyə uşağım olmayacaq? Sizin suyunu maylanmayla uşağınız ola bilər. Siz bizə deyirdiniz ki... Ananızın sözlərinə görə məcbur olub elə dedim. Harda qaldı bu? Nə yaxşı vaxtında gəlmişsən? Deyəsən, mənim üçün darıxmışsan. Vacib söhbətim var səndən. Söhbəti qoy bir kənara. Bir iş var, onu görməlisən. Yox, mən... Mən bir də belə işlə məşğul olmaq istəmirəm.
bir dəqiqə olar sizi. Buyurun. Bir şey soruşa bilərəm sizdən. Eşidirəm. Ləman xanımın telefonuna zəng çatmır. Geç çıxar işte. Siz kimsiniz ki? Mən onun yaxınıyam. Çox yaxınıyam. Saat neçə oldu? Bilkinlə Cavaddan xəbər çıxmadı. Bunların söhbəti qutarmadı. Yaxşı insan sözünün üstünə gələr. Alo Cavad, İlkin səndəndir. Gəlib çıxmayıb hələ. Tomris, İlkini gözləmə. Səninlə danışmağımı istədi. İlkin işdən çıxdı. Nəsə olub? Bundan sonra səninlə işləyə bilməyəcək. Bircə Rəşid gələnə qədər tez məsələni qutarsaydım. Bu niyə ağlayır yenə? Görürsən uşaq ağlayır? Sən hara baxırsan? Neymişsiniz? Rədd ol çiçələrinə! Uzda səndən xoşum gəlmirdi. İndi ona bağ elədi.